Azərbaycan və Türkiyə Hərbi Dəniz Qüvvələrinin sualtı hücum və sualtı müdafiə bölmələri ilə keçirilən SAS-2024 birgə təlimində növbəti tapşırıqlar icra olunub. Müdafiə Nazirliyi xəbər verir ki, hər iki ölkənin dəniz xüsusi təyinatlı bölmələri kurslar üsullarla hazırlanan partlayıcıların təhlükəsizlik tədbirləri nəzərə alınmaqla zərərsizləşdirilməsi, şərti düşmənin hədəf gəmisinə sualtı gizli yaxınlaşaraq xüsusi dəniz minalarının quraşdırılması üzrə tapşırıqları yerinə yetirib. Birgə təlimdə əsas diqqət hərbi qulluqçuların nəzəri biliklərinin artırılmasına, praktiki vərdişlərin təkmilləşdirilməsinə, eləcə də qarşılıqlı təcrübə mübadiləsinin aparılmasına yönəldilib.